Ki, Azərbaycanda koronavirus infeksiyasına 1185 yeni yoluxma faktı qeydə alınıb. 478 nəfər müalicə olaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 20 nəfər vəfat edib. İndiədək ümumilikdə 249.492 nəfər koronavirus infeksiyasına yolxub onlardan 233.834 nəfər müalicə olunaraq sağalıb, 3.404 nəfər vəfat edib. Aktiv xəstə sayı 12.254 nəfərdir. Ölkədə son sutka ərzində 8.121, hazırki dövrdə isə 2.799.101 test aparılıb.